Ağstafada 2 avtomobil toquşub, 1 nəfər ölüb, 4 nəfər isə yaralanıb. Hadisə Bakı-Qazax avtomagistralının 460-cı kilometrliyində Ağstafa rayonunun Qırılı kəndi ərazisində baş verib. Qazaxdan Tovuza gedən VAZ-2106 markalı avtomobil Qırılı kəndi ərazisində VAZ markalı maşınla toquşub. Zərbənin gücündən avtomobillər yararsız hala düşüb. Nəticədə hər iki avtomobildə olan Tovuz rayon aşağı Quşçu kənd sakinləri Sərdar Rüstəmov, Seymur Qasımov, Arzu Bağırov və Qazax rayonunun Çaylı kənd sakini Etibar Bənnayev müxtəlif dərəcəli xəsarətlər alaraq Ağstafa və Qazax mərkəz rayon xəstəxanalarına yerləşdiriliblər. Hazırda onların vəziyyətinin kafi olduğu bildirilir. Xəstəxanadan verilən məlumata görə qəza nəticəsində 46 yaşlı Tovuz rayonunun Əlibəyli kənd sakini Mahir Cəfərov hadisə yerində dünyasını dəyişib. Üç nəfər mutlisində yaralı şəxs bir nəfərdə qırağında durur, gördə, ürəyə istoriyyə deyirdi, öldürür. O da üçüncü nəfərdə, axıncı nəfər şofirdə maşınçından yaralı qazındır. Akşam radələrində Ağstafa Şəhər Xəstəxanasına iki nəfər xəstə daxil olmuşdu. Bu xəstələrdən biri Rüstəmov Sərdar Səmədoğlu 1979-cu ildə ölübdü. Fakla bağlı Baş Dövlət Yol Polisi İdarəsində araşdırma aparılır. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.